Eltay Əlioğlu Quliyev 3 iyun 1989-cu ildə Göranboy rayonunun Quşçular kəndində doğulub. 1995-ci ildə Göranboy rayon Quşçular kənd tam orta məktəbində 1-ci sinifə daxil olub. 2002-ci ildə təhsilini Gəncə şəhərində 33 saylı məktəbdə davam etdirib və 2006-cı ildə məktəbini bitirib. 2007-ci ildə Milli Qvardiyada xüsusi dövlət mühafizəsi xidmətində qulluq edib. 2016-cı ildə Azərbaycan ordusunda müddətdən artıq hərbi xidmətə yollanıb. 29 sentyabr 2020-ci ildə Tərtər rayonunun Suqovşan kəndi uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Ailəli idi, 3 övladı yadigar qalıb. Eltay Quliyev doğulduğu gündən torpaq, vətən sevgisini görmüşdü evlərində. Ulu babası Qulu kişi Gəncə xanı Cavad xanın dəstəsində vuruşaraq şəhidlik zirvəsinə ucalıb. Babası Əşrəf kişi 2-ci Dünya müharibəsinin iştirakçısı olub. Atası Əli Quliyev isə 1-ci Qarabağ müharibəsində iştirak edərək döyüşlərdə bir qolunu itirib. Elə uşaq vaxtından deyirdi ki, papa, mən böyüyəndə erməniləri öldürəcəm. Mən də onu tərifləyirim, deyirəm, mənim iqit balam, qəhrəman balam. Gözlərinin içi gülürdü. Eltay deyən, gülən, şənlənən, yəni, heç belə düşünməzdim ki, bu adam, məsələn, şəhidliyi arzulasında o qədər həyatçı var idi, o qədər, məsələn, ünsiyyətçil adam idi. Ünsiyyətdə quran idi, özünə dost qazanan idi. Bu uşaqlıqdan, bu hisslə böyüdü. Deyirdi, böyüyəcəm, babamın ardını alacağım. Həmişə. Uşaqlıqdan da hər bir forma ilə dolubdu həmişə. Körpəliyindən elə-elə şəkilləri də var, körpə-körpə var hər bir formada. Bizim canımızda ölüm qorxusu yoxdur. Biz bu vətən üçün, bu millət üçün hər zaman yəni ölməyə hazır olmuşuq. Bu fikirdə olmuşuq həmişə. Vətənimizə, millətimizə çox bağlıyıq biz, yəni canı könüldən. Bir müddət Türkiyə Respublikasında əmək fəaliyyəti ilə məşğul olan Eltay Quliyev 2016-cı ildə tarixə 4 günlük müharibə kimi düşən aprel döyüşləri zamanı Azərbaycana gəlir və könüllü olaraq orduya yazılır. Eltayın öz seçimi idi hərbi sahəsi. Torpaqları işğal altında olan kişi hərbiçi olar, deyirmiş Eltay. Hərbiyə də həvəsi var idi, hərbiçi olmaq istəyirdi, zabit olmaq istəyirdi. Yəni, imtihanlardan, test imtihanlarından keçə bilmədi. Əsgərin getdi, Milli Qvardiyada çəkəndən sonra Fəxri Qarovda. Əsgərin gələndən sonra mən onu müddətdən artıq hərbi xidmətə düzəltdim. Xidmətin də elədi, həmişə də müharibə arzulayırdı ki, yəni, mənim kimi o da dözə bilmirdi torpaqlarımızın işğal altında qalmağına. Çox darıxırdı, çox elə biçin özünə sığışdıra bilmirdi. Müharibə də başlayanda sevinəsənə, dostları da deyir ki, elə bir toya bayrama gedirdi. Elə sevinirdi. Vətən müharibəsində 3 gün döyüşən Eltay ön xəttə olub. Elə ilk günlərdən qəhrəmanlığı ilə seçilib döyüşlərdə. Döyüş yoldaşları ilə düşmənin xeyli canlı qüvvəsini məhv etməyə nail olub. Şəhid Eltay Quliyevin son rəqsi elə igidlər rəqsi olub. Dostu var. Bizə də gəlmişdi, getmişdi, onun qəbrində ziyarət eləməyə gəlmişdi. O danışır üçün təngərin birinə girdik, aldıq təngərin o biri başından növbəti səngər başlayırdı, arasında 50 metrə hündürlük var idi. Durduq, qaçdı qabağa. Mən deyir, daha oruq gedəndən sonra onu qoya bilməzdim da, mən də onun dalınca girdim deyir. O deyir, bu səngərin çıxacağından çıxıb, o biri səngərin başa girəcəyinə də. O bandı deyir səngərə, mən deyir, onun dalınca deyir, səngəri gəlib, çatanda gördüm ki, o ucu haradasa bir 25-30 metr aralıda səngərin içində ucu qavağına çıxan 3 dənə erməni deyir, güllələdi. Güllələdi deyir, bunlara deyir, çatanda deyir, bu səngərin içində çıxıntılar olur axı. Toqquşda deyir bir dənə erməni ilə, deyir, süpürrəşdilər. Süpürrəşdilər deyir, onu deyir, xəncərlə vurdu. Xəncərlə vurdu deyir, bunlardan da keçdi deyir qabağa. Qabağa deyir keçdi, dotlar vardı, ora bunları atırdı. Mən deyir dalınca çatanda deyir, o vurduğu ermənidən biri deyir, gördüm ki, tapançanı qaldırıb yaralıb da bunu vurmaq istəyir arxadan deyir, mən də onu deyir vurdum. Yəni həmin gün deyir, yəni yaxşı döyüşümüz oldu, həmin günün sabahısı şəhid olmuşdu səhər-səhər. Mətin, qorxmaz,
mert hərbi qulluqçu İltay qardaşı ilə birgə döyüşlərdə iştirak edib. 30 ilə yaxın gözlədiyimiz azadlığa yol açan qəhrəmanlarımız kimi tarixin yaddaşlarında qalmağı bacardı. Son 3 ayda bəli, o gəldi mənim hərbi hissəmə. Döyüşlərdə mən müdafiədə xidmət edirdim o hücumda. Mən ancaq müdafiədə xidmət göstərdim. Axırın səfər danışanda dedim, deyirlər bəs döyüş başlayır. Deyir, yox, onu kim deyir? Mən oturmuşam, yerimdəyim. Biz onu yatmağa hazırlaşırıq. Hətta bacısı da danışanda demişdi ki, biz yatırıq. Heç arada, yəni mən yerimdəyim, heç ara getməmişəm. Mən onun döyüşdə olduğunu və qəhrəmanlıqla döyüşdüyünü qardaşımdan eşitdim. Ailənin hər bir üzvü indi onun haqqında ağız dolusu fəxrlə danışır. Hər kəsin yaddaşında şən, mehriban oğlan, qardaş kimi qalıb İltay. 2-3 gün ərzində hər gün zəng gəlir. Çin papam, mənlə fəxr eləyə bilərsən. Mesaj da yazıqdı, telefonunda var. Elə deyirdim ki, bala özün qoru. Birinci günü də döyüşlər başlayanda zəng elədi. Çin haqqını hal elərə biz döyüşlərə gedirik, böyük əhval ruhiyyə var. İnşallah dedi, torpaqlarımızı elər ermənilərdən qisasımız alarıq. Mən də yenə dedim ki, bala özünü qoru, ehtiyatlı ol, bayaq ki, müharibə döyülür. Bu müharibə çətin müharibədir. O belə şən uşaq idi, toy bayramı idi. Elə belə evə girəndə səsi, küyü, evlə bir olurdu. Öz torpağını, bayrağını sevən balaydı. Bir də görsən, dalaşmışıq, küsüşmüşük, günah məndə olub. Küsmüşəm, özü gəlib mənə, özümdən öp ki, biz qardaş olmuşuq, niyə küsürük, yəni. Həmişə mənim nazımla oynayıb. Çox deyib gülən idi, mən də qara qalaq olmuşam da. O çox deyib gülən idi, ona görə elə çox yoldaşlığımız olmurdu, amma bir qardaş kimi həmişə çətində bir yerdə olmuşuq, həmişə. Bir-birimizin arxasında olmuşuq, nətər lazımdır. Övvatlarına qarşı çox qayğı keçidi. Yəni, o hiss elətdirmirdi ki, hərbiçidir, daim əlaqə saxlayırdı hər dəqiqə. Hər anımızda, hər xoş anımızda çalışırdı yanımızda olsun. İltay 3 övlad atası idi. Çox sevirdi gülbalalarını. İstəyi onların aydın səma altında böyüməsini görmək idi. Uşaqlarının ürəyi nə istəyirdi, onu eləyirdi. Nə istəyirdi. Yox yerdən yaradırdı da. Elə bil ki, ürəyinə dalmışdı uşaqlar. Gəzməkdi, nə bilim, iqruşqasıdır, uşaq nə istəyirdi, onu yaradırdı da, ağzından nə çıxırdı. Belə də təhsilli görmək istəyirdi uşaqlarını, öz nuru da. Həmişə təhsilli görmək istəyirdi qızları da. Arzular çox idi, yarım çıxadı. Oğlunu hərbi həkim kimi görmək istəyirdi. Deyirdi, oğluma qarışma qoy, o hərbi həkim olsun. Qızı necə istəyirsən, tərbiyə elə böyüt, müəllim olsa daha yaxşı olar. Belə. Oğlum da atasından sonra fikrini dəyişib, həmişə atasını deyirdi ki, necə istəyirsən elə olsun. Amma atasından sonra fikrini dəyişib, hərbi həkim yox, sırf hərbiçi olmaq istəyir. Çünki deyir, həkim olsam, mən o silahı əlim ala bilməyəcəm. Amma yəni, atam qisasisi, necə ki, yoldaşımın atasının qisasisi içində idi hal-hazırda da oğlumda eyni hiss yaşandı. Deyir, mən atamın qisasını almaq üçün hərbiçi olacağım. Həkim yox, hərbiçi. Tarix yazan iqidimizin 9 yaşlı oğlu Öznur, kiçik ürəyinə şeirlə atasının böyük qəhrəmanlığını sığışdırıb. Elimizin, obamızın qəhrəmanısan, lalən solub, niyə sulamayıbsan, torpağa özünü tez bağışlayıbsan, atacan, niyə bizi tez bıraxıbsan, yerin cənnət olsun. Atama görə öz hərfləri, adının hərfləri ilə cümlələri ayıraraq özüm qurmuşam. Böyüyəndə nə olacaq? Əskər olacaq. Niyə əskər? Atamı, babamın qanını almaq istəyirəm. Çox sevirsən əlindəki hərbi formanı? Çox. Ay, can. Kiçik
Şavuş Eltay Quliyev Suqovuşan uğrunda gedən döyüşlərdə sentyabrın 29-unda qəhrəmancasına şəhidlik zirvəsinə ucalıb. Döyüşlərdə fərqləndiyi üçün Eltay Quliyev vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Bu ev 10-15 gün olardı təxminən qabaq. O orada oturmuşdu, mən də burada oturmuşdum. Yoldaşı da yanındaydı. Qayıtdı yoldaşına dedi ki, hiss edilən müharibə başlayacaq bu yaxınlarda. Ya şəhid olacağım, ya milli qəhrəman olacağım. Yoldaş da qayıtdı ki, bəs bu 3 balanı kimə tapşırsan şəhid olasan? Mən də orada oturmuşdum. Əlinə məni göstər ki, dağ kimi qardaşım var. Belə bir şey olmuşdu, belə bir söhbət olmuşdu. Müharibədən 10-15 gün qabaq aramızda. Şəhidlə qürur duyurlar da, ayrı nəsə qürur duyuruq, hamımız qürur duyuruq. Vətən uğrunda canından keçən igidlərin xatirəsi əbədiyyətə kimi yaşayacaq. Həm də üç rəngli bayrağın dalğalandırdığı Qarabağ ilə bütövləşən Azərbaycanda.